Rəşad bəy həmişə bizdən bir yerdədir və bizim canımız, ciyərimizdir. Xüsusi xidmət edən insandır. Yəni insanlığa böyük dəyər, işlərə böyük dəyər verə bilən insandır. Bizim də gücümüz elə böyük nəyəsə çatmır, amma sertifikat düşündük ki, Rəşad bəydən çıxarır, Rəşad qardaşımız, dostumuzdan təri sertifikat təqdim edir. Qardaş təqdim edirik sən. Bravo! Keyfiyyət desək, ağlımıza Rəşad Aydın gəlir. Sözün əsl mənasında dəyər desək, ağlımıza Rəşad Aydın gəlir. Fəxrlə adını çəkəcəyimiz insan desək, ağlımıza Rəşad Aydın gəlir. Yol yoldaş desək, qardaş desək, ağlımıza Rəşad Aydın gəlir. İşində, peşəkarlığı, işində qürurla, həvəslə, enerji ilə işləyən həqiqətən də peşəkar kadr desək, ağlımıza Rəşad Aydın gəlir. Ona görə də biz fəxr edirik. Fəxr edirik sizinlə. Və Azərbaycan gəncliyinə dəstək olan biri. Təşəkkür edirəm, minnətdarım. Şöyə, anam. Bir şey də çıxdırım məndə. Çalıram, amma nə bazar.